44 günlük Vətən müharibəsinin başlanğıcı hesab olunan və Azərbaycan ordusunun qələbəsi ilə yekunlaşan Tovuz döyüşlərindən biri il ötür. 2020-ci il iyulun 12-sində günorta saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində mövqeləri ələ keçirmək məqsədi ilə atəşkəs rejimini kəbudd şəkildə pozaraq gərginliyi artırmaq məqsədi ilə növbəti hərbi təxribat törətməklə iri çaplı pulemyotlardan, qumbar atanlardan, snayper tüfənklərindən və digər artilleriya qurğularından istifadə etməklə hücuma keçmək cəhd edib. Ordumuzun gördüyü cavab tədbirləri nəticəsində böyük itki verən düşmən geri çəkilməyə məcbur edilib. Dövişlərin davam etdiyi 5 gün ərzində düşmənin 100-ə qədər canlı qüvvəsi, çoxlu sayda hərbi texnikası və mühüm obyektləri məhv edilib. Dövişlərdə düşmən hücumunun qarşısını alarkən Azərbaycan ordusunun 11 hərbi qulluqçusu və general-mayor Polad Həşimov şəhid olub. Ermənlərin atdığı merminin Ağdam kəndində evlərdən birinə düşməsi nəticəsində isə 76 yaşlı mülki şəxs həlak olub. Bundan başqa düşmənin artilleriya və minatandan zərbələrin nəticəsində Tovuz rayonunun Ermənistanla sərhəd olan bir neçə əində evlərə, inzibati binalara, mülki obyektlərə və məktəblərə ciddi ziyan dəyib. Tovuz döyüşləri Azərbaycan tarixinin ən şanlı səhifələrindən olan Vətən müharibəsinə gedən yolda ən mühüm mərhələlərdən biridir. Bu döyüşlərdən təxminən 2 ay yarım sonra düşmənin növbəti təxribatının qarşısını almaq üçün geniş miqyaslı əks-həmlə əməliyatına başlayan rəşadatlı Azərbaycan ordusu 44 günlük Vətən müharibəsində Ermənistan ordusunu darmadağın edərək torpaqlarımızı işğaldan azad etdi.